Təəssüf ki, Ermənistan yenə də öz təxribat xarakterli əməllərindən əl çəkmir və provokativ addımlarını müxtəlif tərzdə həyata keçirir. Onlar insan faciəsindən belə istifadə edirlər. Bunu Parlamentin Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin sədri, deputat Səməd Seyidov Dağlıq Qarabağda Livandan köçürülən erməni ailələrinin qanunsuz yerləşdirilməsi məsələsinə münasibət bildirərkən deyib. Səməd Seyidov xatırladıb ki, bir müddət əvvəl Livanda partlayış nəticəsində xeyli insan xəsarət alıb. Ermənistan bundan istifadə edərək erməni ailələrinin Dağlıq Qarabağda, hətta Şuşada məskunlaşması ilə bağlı fəaliyyətə başlayıb. Bu, sadəcə beynəlxalq qanuna zidd olan məsələ deyil, eyni zamanda beynəlxalq cinayətdir. Ona görə ki, işğal olunmuş ərazilərdə qeyri-qanuni məskunlaşma prosesi aparmaq beynəlxalq cinayət məcəlləsinə daxil olan məsələ kimi qiymətləndirilməlidir. Bununla bağlı beynəlxalq təşkilatların tövsiyələri, o cümlədən qətnamələri var. Avropa Şurasının, Avropa Parlamentinin, Birləşmiş Millətlər Təşkilatı, o cümlədən ATƏT-in Minsk qrupu da bununla bağlı mövqeyini bildirməlidir. Əgər deyilənlər reallıqdırsa, yəni Şuşada erməni ailələri qanunsuz məskunlaşdırılırsa, bu birbaşa növbəti provokasiyadır və sülh prosesinə ciddi təsir edir. Yox, əgər bu məlumatlar yanlış informasiyalardırsa, o zaman bu yenə provokasiya kimi qiymətləndirilməlidir. Ona görə ki, iyul hadisəsindən sonra Ermənistan vəziyyəti yenə də gərginləşdirmək istəyir və məqsədlərindən əl çəkmir. Baxmayaraq ki, bütün beynəlxalq təşkilatlar onları bu təxribatlarından çəkindirməyə çalışır. Bununla əlaqədar parlamentin Beynəlxalq Əlaqələr Komitəsi olaraq beynəlxalq təşkilatlara müraciətlər edəcəyik. Avropa Şurası Parlament Assambleyasında Azərbaycan nümayəndə heyətinin rəhbəri, Amerika-Azərbaycan Dostluq Qrupunun rəhbəri kimi Amerikadan olan həmsədrə də bir məktub göndərəcəyik ki, məsələyə münasibətlərini bildirsinlər. Ermənistanı növbəti təxribatlardan, qeyri-qanuni cinayət tərkibli fəaliyyətdən çəkindirsinlər.